Gencin başarı, başarı görünüyor. Ucuna normal biraz o tarafı çekti. Ben tıklayın yatırma. Tıklamayacaklar için tıkmıyorsun değil mi? Yok şu 20K'lı tıklama Cem. Hı? Ne oldu? Kim ne dedi? Kim attı bakıyorum. Mesela sen atmadın da ha? Bura bak. Gözlerim yaşar. Nasıl at bu bakalım? Nasıl attı canım? Çok güzelsin canım. Teşekkürler canım. Evet, kime salladın? Sen telefonu mu? Götür yanıma müzik koyu. Biz canına baksın. Sağ olasın, siz necesiniz? İyi var. Yo, sen kim peyserlerim var. Erim girsin gözü be. İlediler de valla bazen görsen ki görmemezlikten gelirim ama görürüm ha. Görmemezlikten gelirim. Tezden yapıştırır atır bura. Yazanlara bize ne diyorsun? Erim var. Peyser ama sen kimi değil ki? Böyle kişi sensin cürme de. O çaman da kimse sevgilisin. Bulmuş. Yuhu görücü tek hem de bir erim var. Bir cesaret özgür. Nergis bərk yatır. Özü tez yatır. Nergis işləyir də. Siz də işləsə, siz də tez yatarsınız. Yatamadım, ağır olurum. Onu özüm. İşləyəni yatırsın. Yəqin özünü arvada axtarır. Bu arvadlar gəlmirək işlə orası. Burada əksəriyyəti oğlandır. Bəziləri qadın adından, yəni kişi adından yazıb gəlirlər. Bəziləri var. Nusret. Sonra da dedim ben ona ses sattım. Vay Allah. Ne bilsin sarı rengine bakmıştın. Dındık yiyenler de geldi oraya. Nüsrətə görə bir dənə şey eləyim də. Gül qoyum bura. Nüsrət, nə qədər istəyirsən at. Dincəl. Salam. Salam. Aa, buna bax. Mənə acıq eləyir belə. Nüsrət, o maraşaları özünə saxla. Yəqin canlı yayın açarsan sən də. Gəlib sənə bir sənə qədər atacağım maraşına.
Nusra da onu gül elə də. Deyəm, mən də bilirəm, nə yiyəcəm, neysə. Neysə. O kız nə qədər danışır, dır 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 dayanmır, dayanmır. Mən kim deyir, salam. Yallah sən saxla da. Neyse, maraşını tapmadım, yaz qılarız. Birlikdə səyahət, bəlkə bundan qoyaq gecə-gecə. İşlərim maraşını. Nüsrət, ondansa maşın at, birlikdə səhətə gedək, ya. O qızın səsi beynimək işlə deyil, labiyyə, dır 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 dır, dayanmır. Sən nə yaxşı yatırsan az? Başqa vaxt imkan vermirsən yataq. Şirin, tez olmuşam sən. Salam. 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 Səni yaxşı dayan. Baxsın da camaq, nə olacaq ki? Şükürsüz, necəsiz? Elim qaldı, 30 kayliyə indir uşaqlar. Dayan buraya kızdan.